Özüm üçün elə qabaq dua edirdim ki, mən dersen ki sen ben görürsen o gün bugün evden kəpənə eski olmur. En büyük arzum yakin ki onu böyle karşısında görmediğimdi. Bir hemşe dedi ki ben 3 evladım olacak. Bir tane danışır ki görür dedi birini mama için eleyeceğim. Açık arayık profesör olsun. Biri de dedi özüm düşündüğüm kimi yetiştireceğim. Bir de kovam əqrəba için necə istiyorlar elə olar. Bir təsəllim odur ki, hər keçən gün bir gün ona daha yaxın günlü, hər gün yalnız o duanı edib yatıram ki, ailəmə, ətrafımdakılardan ki, mənə olacaq, mənə olsun. Bəlkə bir möcüzə ola, deyərlər bir şərt qoyalar da, deyərlər ki, nə hansı cəzanı verək ki, evladı qaytaraq sizə də. Deyərdim, qollarım kəsilsin, ayaqlarım kəsilsin, canlı gözümü çıxarsınlar, yəni düzərəm o ağrına. Deyim, bir dəfə rəhim qaydın, bir dəfə iyisini çəkim sinəmə, bir dəfə anı desin. İnanın ki, hər şey verərdim. Bilmirəm, bəlkə də həmən an onu hiss edib görsəm, nəfəsim dayanar, ürəyim dayanar. Yəni, necə bu düşünmədiyin, xəyalında yalnız düşündüyün, həyatda olunmayan bir arzudur da bu. Bu arzunun reallığı yoxdur. Özü getdi. Yerinə mənə bir məlayət, bir dənə yeni evlat qoydu. İki qızım var mənim, bir dənə yox. Elə bilirəm ki, rəhim üçün arxada qalan bir misiyam var, onu tamamlamalıyım. Və o iki qız evladını bəxtəvər xoşbəxt görəndən sonra Allah canımı alsın. Bunun bir yarımçıq qalmış arzusu var. Onun üçün ondan özür istəyərdim.